Allah gəlməni dedi, yox da çıxırlar, sən gəldi, mən gəldim. Bu özmə nəsə olsaydı, bu burada kesə bilər, dur. Mədən uşaqlar kimi evdə qışqır bağırsa, qonaqlıqda saç yanır. Etibar gedirlər onlar, çıxırlar harası ha. Qarşıqlarını gəlir, yoldayız. Yaxın gəlir. Gel bakalım, gel. Her şey kaçak baştan girip bağdan bize götür gelsin. Aramağı çattırmamız. Çeksene bir iş. Aslanımız sergiye hazırlaşır. Gelmişiz sergiye. Tiha. Ahe sadece normal bir tek yazı var. Değil mi? Aslanımı sevgi yazdım. Saxla. Bu istək olsun.